Prezident İlham Əliyev Türkiyənin Milliyyətçi Hərəkət Partiyasının sədr müavini Ankaradan deputat Mevlut Karakayanı qəbul edib. Milliyyətçi Hərəkət Partiyasının sədr müavini Mevlut Karakaya partiyanın sədri Dövlət Baxçalının salamlarını Prezident İlham Əliyevə çatdırıb. O, dövlət başçısının rəhbərliyi ilə vətən müharibəsində qazanılan zəfər münasibəti ilə Prezident İlham Əliyevi təbrik edib. Dövlət başçısı Vətən müharibəsi dövründə Türkiyənin Azərbaycana göstərdiyi siyasi, mənəvi və diplomatik dəstəyi xatırladıb. Müharibə dövründə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın bəyanatlarının Azərbaycana böyük dəstək olduğunu deyən Prezident İlham Əliyev, Türkiyənin Hakim Ədalət və İnkişaf Partiyasının müttəfiqi olan Milliyyətçi Hərəkət Partiyasının sədri Dövlət Baxçalının da açıqlamalarının siyasi, mənəvi önəm kəsb etdiyini deyib. Mevlut Karakaya Azərbaycanın işğaldan azad edilən torpaqlarında mədəniyyət və incəsənət təmayüllü məktəbin tikintisi ilə bağlı təşəbbüs barədə dövlət başçısına məlumat verib. Bu xüsusda Azərbaycanın təhsil naziri və digər rəsmi şəxslərlə görüşdüyünü bildirib. Prezident İlham Əliyev bu təşəbbüsə görə təşəkkürünü bildirib, azad edilmiş torpaqlarda aparılan bərpa və şəhər salma işləri çərçivəsində bu təşəbbüsü nəzərə alınacağını deyib. İşğaldan azad olan ərazilərdə şəhərlərin baş planlarının hazırlandığını vurğulayan dövlət başçısı məktəb binası üçün münasib yerin seçilməsi məqsədi ilə müvafiq təlimatlar verəcəyini qeyd edib. Söhbət zamanı Azərbaycan ilə Türkiyə arasında qardaşlıq və dostluq münasibətlərinin uğurlu inkişaf perspektivləri ətrafında fikir mübadiləsi aparılıb.